Hasretinde olduğumuz Qarabağın azadlığını bizə yaşadan, öz canına, qanından keçən şəhidlərimizi bir dəqiqəlik çıxıblar yad edək.
Azerbaycan'ın
Thank you.
Azerbaycan, elim, günüm, yurdumsa. Tanrı veren
Vefa veren ocağın var, dilin var. En şerefli sıralarda yerin var. Azerbaycan, bir pozulmaz andımsan. Var dövlətim, şan şöhrətim, adımsan. Son mənzilim, ilk ünvanım, beşiyim. İsti yuvam, doğma evim, eşiyim. Gecə gündüz mən çəkərəm keşiyim. Azərbaycan, bir alınmaz qalasan. Atam, anam, oğlum, kızım, balamsan. Canın əziz hər şəhərin, hər kəndin. Baba dağın, ağrı dağın, səhəndin. Daima haqqa, ədalətə güvəndin. Yanlara mezar qazan vətənsən. Sən tarixə, tarix yazan vətənsən. Vətən bizi döyüşlərdə sınadı. Torpaq bayraq cüt qoşadır qanadı. Neçə ölməz mübarizim poladın. Vətən üçün candan keçən igidsən. Öz qanıyla tarix yazan şəhidsən. Şanlı